sponsorluğuyla ənənəvi yay konsertimiz final edir dostlar. Perga yay konsertleriyle tənləndi. Tamamıyla doğrudur. Güzel slogan, güzel bir söz. Dostlar, bak gördüğünüz kutular mobil telefonlar için çok faydalı olan Perga powerbanklarıdır. Bu meşhur Bosch markasından dostlar onlar. Samsung Galaxy telefonu. Perga'na hanım, sizi təbrik edirik. Siz Perga logolu powerbank kazandınız. Təbrik edirik sizi. İlk dost soranın qalibi buradadır dostlar. Göstərək hədiyəmizi, əla, təbriklər. Bugün sizin gününüzdür, valla. Mən sizi ürəkdən təbrik edirəm. Sizin qızınız xəyalə sizin üçün dost soran utdu. Və Samsung Galaxy telefonu sahibinindir. Mən sizi təbrik edirəm. Təbriklər Samirə müəllimə. Hər birinizə çox təşəkkür edirik. Çox sağ olun bizimlə ediniz.